Əleyküm əssalam. Özünüzü təqdim edin, ana. Həsənova Sevil, Əlbala qızı. Həsənova Sevil, Sevil Əlbala qızı. Əlbala qızı. Sevil xanım, bura haradır? Bura Binəqədir rayonudur. Bakı şəhəri, Bakı şəhəri Binəqədir rayonu, Zaur Mehdiyev küçəsi, Döngə 2 ev 7 yaşayan Həsənova Sevil, Əlbala qızı. Hə, Sevil xanım, bizi dəvət eləmişsiniz, bəli. Problem var deyəsən, özlə, bəli, Allah bəli. Olsun, çox ağır bir, dərtli bir məsələdir. Buyurun, söz sizdə, mən sizi tələsməyin, rahat-rahat, arx-arxıya sözlərimizi duyun, buyurun. Mənim oğlum 2002-ci ildə hərbi xidmətə gedib Binəqədir rayonundan sağlam uşaq olub. Yəni, bir il ərzində çox şikayətlər olundu, yəni əsgəriydi, bir-iki dəfə də atası gedib. Çox tələblər oldu, uşaqdan televizor da istədilər, pul da istədilər, plitkalar da istədilər, onları bir yana qoyaraq uşağa əziyyət də verirdilər. Əksər bir neçə vaxtdan sonra uşağın, məsələn, qaydaq söhbətimizə gələdi, yəni bizə dedi ki, iyul ayı idi. İyul ayı idi, biz ilə vidalaşmaq kimi elə gəlirdi. Hə, qayıtdım ki, nə olub, deyir, bu hərbi hissədə biz yaxşı, düz əməli olmur da, yəni əziyyətdir, çətinlik çəkir. Sonra bizə uşaq danışandan sonra gördüm, ağladı, dedi, qardaşlarım, əskəriyə buraxma. Dedim, ya və niyə görə buraxmayım, o nə sözdür, yəni əskərlikdir. Siz diqqətlə qulaq asın, görün, ana nə danışır, ha? Azərbaycan ordusunda olan vəziyyət belədir. 2002-ci ildə oğlu gibi əskərliyə, 2002-ci ildə. Sərf edəmirəm, elə 2002-dir də. Kişilik dərsidir, dedi, yox, orada qadınlar kimi istifadə eləyirlər oğlan uşaqlarını. Axşam saat yiyirlər, içirlər, ondan sonra, keyfləri düz olandan sonra onların əlaltısı olur bir neçə əskər. Həmin o əskərlər gedib həmin o uşaqları gətirirlər. Yəni, adboy olandan sonra o, yatırlar uşaqlarda. Sonra o uşaqları durğuzub gətirirlər, onlara dözə bilmirəm. Bu hadisədən sonra onlar maraqlanıblar, neyiniblər, hardan xəbər biliblər. Yəni, bunu bu hadisə ilə yola verdilər. Sonra bizə zəng gəldi, uşaqla danışdıq ayın, iyul ayının 18-i danışdıq. Yəni, mənimlə, atası ilə, qardaşları ilə görüşərik, ha vaxtsa görüşərik, o sözü dedi. Ha vaxtsa görüşərik, ondan ayın 20-si Binəqədir rayonunun vayinkomatından evə zəng gəlindi. Yəni, uşaq hərbi hissəni tərk eləyib. Biz də qaldıq çaşbaş, dedik, yəqin fikirləşdi ki, bu ki, deyirdi ki, əziyyət yət, yəqin uşaq qaçıb əsgərlikdən. Dostlar, bir xəbər də deyim mən sizə. Bugün Salih Qafarovun polkovnik rəhmətli şəhid polkovnikimiz Salih Qafarovun anası dünyasını dəyişib. Mən Azəfidim ailəsi adından başsağlığı verirəm. Allah rəhmət eləsin. Allah yaxınlarına səbəb versin. Çox təəssüf ki, özünün və balasının haqqının bərpa edilməsini görmədən dünyasını dəyişdi. Salih Qafarovun haqları hələ də bərpa edilməyib. Ona şəhidlik statusu verilməyib, ona qarşı cinayət törədənlər cəzalandırılmayıb. Rəhmətli anası da bir ana kimi vətən xaini damğası vurulan oğluna görə o keçirdiyi mənəvi istiraplar, əziyyətlər, xalq və qonşular tərəfindən vurulan tənələr və s. və s. Yəni, bir sözdən şərəf və ləyəqətinin müdafiəsinin nəticəsini görmədən, bərpa, hüquqları bərpa edilmədən dünyasını dəyişdi. Allah rəhmət eləsin. Bugün may ayının 5-idir. Bilirsiniz ki, may ayı ümumiyyətlə tərtər hadisələri ilə bağlı olduğuna görə bu may ayında bir çox ailələrdə həmişə yas mərasimi qurulur. Tərtər şəhidləri yad edilir. O cümlədən də Validan Anan oğlu Elçin Quliyev mayın 4-dünə səhv edəmirəmsə vəhşicəsində dövülərək qətlə yetirilib. Şəhid edilib. Mən buradan bütün tərtər şəhidlərinə Allahdan rəhmət diləyirəm. Yaxınlarına Allahdan səbir diləyirəm. Analara
cavan gəlinlərə. Təskini vermək üçün təbii ki, sözün gücü çatmaz, söz azizdir, amma bizim borcumuzdur ki, onları şəhid kimi yad edək. Yerləri cənnət olsun. Allah bizə xalq olaraq, millət olaraq güc, qüdrət versin. Təpər versin, birlik versin ki, onların intiqamını ala bilək. Onların intiqamını isə nə deməkdir intiqam almaq? Ən azı ilk növbədə qatillərin həbsi, başda Zakir Həsənov, Nəzmədin Sadıqov, Mayıs Bərxudarov, Hikmət Həsənov, Xanlar Vəli və Şəfa Demirəm olmağına. Bu altı adam mütləq həbs olunmalıdırlar. Mütləq. Zakir Həsənov, Nəzmədin Sadıqov, Mayıs Bərxudarov, Hikmət Həsənov, Xanlar Vəli və Şəfa Demirəm. Bu altı adam mütləq həbs olunmalıdırlar. Onlar absolutdan sonra aşağıda artıq Teymur Məmmədov, nə bilim, başqaları hamısı yetməlidir. Ədalət yalnız o halda ərpə edilə bilər. Qisas yalnız helə alına bilər. Əks təqdirdə birazdan, deyəsən, hər bir Azərbaycan vətəndaşı özü düşünməli olacaqdır ki, haqqını necə bərpə eləsin, qisasını özü necə alsın. Əgər dövlət öz əskər və zabitinin qisasını almırsa, ala bilmirsə yoxa, almırsa, onda vətəndaşın qisas hüququ qüvvəyə minir. Eləməliyək, bunu yaddan çıxartma. O tərəfə, bu tərəfə, ora zəng, bura zəng, yəni uşaqdan xəbər olmadı. Biz hərbi Vankomata getdik. Vankomata gedəndə Vankomatın həyətində bir neçə adam var idi. Çox axtardıq, hara getdik, qapıları bağladılar, hara getdik, üzümüzə qapı bağlı, handa ki, oralar iş vaxtı, hər yer açıq olmalı idi. Hə, bizə heç nə deyən olmadı. Bayra çıxanda bir oğlan uşağı, qayıtdı xala, nə istəyirsiniz? Yəni, yanımda bir köç adam da var idi, maşından getmişdik. Dedim ki, valla deyirlər ki, gör uşağı. Dedi, uşaqlar qaçmıyor, 3 dənə meyit gəlib bura. Biri Binəqədi rayonuna, biri Naxçıvana gedəcək, amma yadımda deyir, birini harasa dedilər. Hə, sonra həmən günü evə qayıtdıq. Evə qayıdanda yenə zəng olundu evə. Zəng olunanda dedilər ki, biz uşaq vəfat edib, kəskin ürək damar çatışmamaz. Burada Turan Azərbaycan adlı soydaşımız çox gözəl bir təklif yazıb. Deyib, bir müddət əvvəl burada kimsə yazmışdı ki, Tərtər cinayətlərinin il dönümünü mayın 10-una təyin edilsin. Çox maraqlı, məntiqli təyindir. Mən də bunun tərəfdarıyam. Mayın 10-unu, öndə yəqin sabah dəvət edilərək, bugün vaxtımız azdır. Tərtər cinayət işlərinin özlərinin iştirakı ilə hər ilin mayın 10-unu Tərtər qətliamının anım günü elan edəmiyorlar və həmin gündə bütün Respublika miqyasında, eləcə də Bakının mərkəzində Tərtər cinayət işlərinin iştirakı ilə böyük tədbirlər keçirmək vacibdir ki, bu yaddan çıxmasın. Ağlı təklifdir, Turan Azərbaycan iş olsun. Mən razı. Dedim necə yəni kəskin ürək damar, bu sağlam uşaq olub komissiyadan keçib, əgər elə bir ürəyində qüsuru nə isə olsaydı bunu əskəriyə hərbisiyə aparmazdılar. O dönəmlərdə də Vankomatın polkovniki sağ olsun, çox insan adam idi. Yəni ondan sonra səhəri günü ayın 21-i dedilər ki, həmən o Zəkə Babayev komandir. Qayıtdı ki, zəng eləmişdi, qayıtdı ki, uşağı gətirirlər. Dedim, yəqin uşağı tutub gətiriblər də, yəni yaxşı tutublarsa bizim evə niyə gətir? Onu hərbi tribunala verə bilərlər, nəsə eləyə bilərlər. Bir də gördüm, qışqırdılar ki, biz tibbi maşın gəlir, vayenli maşın, içində də meyit. Hə, gətirdilər həyətə, açdıq. Saldılar həyətə, bizə imkan vermədilər onu açmağa. Ona baxmayaraq, biraz əlbəyaxa olandan sonra tabutu açdıq. Tabutu açandan sonra uşağın döyülməsi həqiqətən də əlimdə faktlar da var, sübutlar da var, çəkilmiş şəkillər də var. ATV kanalından çəklişə də gəldilər.
çəkiliş də apardılar, əlimdə kasetlərim də var, bütün nə sübutlar var, var əlimdə. Ona baxmayaraq, bizdə oturan o vəzifəli şəxslər hərbidə, mülküdə bu işləri qat-qat neçə dəfə bağladılar. Xitam eləyirdilər, 5 il verdik eksumasiya, eksumasiyadan da açılandan sonra yenə də bu işi bağladılar, rəyin cavabını göndərdilər, bizə vermədilər, verdilər Daşburuna. Əgər bu uşaq Beylaqanda olubsa, Beylaqanda rəhmətə gedibsə, məhkəmə buralarda olubsa. Mayıs Barxudarovun korpusu da Beylaqanda mı? Bizi 5 dənə Saatlı, Füzuli, Qubadlı, Səlyan, Daşburunda məhkəmələrə göndərdilər bizi. Daşburuna sonra getdik özümüz, oradan sənədi tapdıq, eksumasiyanın sənədini tapdıq. Yaxşı, bizim sənəd ora niyə gedib çıxıb? Axı, bu uşaq Daşburunda hərbi hissədə olmayıb. Eksumasiya eləyəndə də, evdə eləyəndə də, yəni tabutu açanda dişləri, yan tərəfdən 3 dişi çıxmışdı, sonra boynun bu dal hissəsi var, o nə iləsə vurmuşlar, bir yekə deşi də var, şəkildə də var. Yəni qaşını, burun nahiyəsini, çəpər deyilən burun hissəsi var, həmən onu. Yəni çox yerlərdə döyülmə, tutulma, sıxılma, həmən bu şəkilləri, bu göstərim də baxsınlar. Yox, mən göstərəcəm, siz narahat. Həmən bax bu şəkilləri elə insanlar bizə göndərib ki, yəni 40 gündən sonra bu açılmalıdır, əskərlik dostu çəkib. Gördü ki, çox gəzirəm, dolanıram, ağlayıram, dedi xala 40 gündən sonra bu şəkili mən göndərəcəm sizə. Sən bu şəkillə nəsə uşağı morqda çəkən yuyanda çəkib göndərib. Görürsünüz, bax, bax o qaş hissəsi var, bax o sifətinə də, sinəsinə də yağı sürtüblər, o döyülmə yerləri var çox, cırmağata olan hamısına yağ sürtmüşlər ki, bilinməsin, mazdır, nədir sürtmüşdürlər. Sevil yəni, xanım, mən... biraz üzü kameraya oturun, hə, deməli, siz elə dəhşətli şeylər danışırsınız, keçmən mən sizi saxlayıb sual verməyə belə açıq istəyəm ki, bu qədər də hazır deyiləm, amma mən bir şey bilim. Birinci oğlunuzu bir də təqdim edin, adını soyadı. Həsənov, Yavər, Valih oğlu. Təvəllüdü necədir? 1984-cü il. 84-cü il. 2002-ci ilin nə vaxt yeri fərbiyə? Oktyabrın 1-i. Oktyabrın 1-i. 18 yaşında 2002-ci ilə gedib, baxan dostlar. Deməli, oradakı cinayətlər elə o vaxtdan davam edir belə. Oktyabrın 1-də, 2002-ci ildə Binəqədi hərbi komissarlığından göndərilib ki, hara gedib hərbi? Beylaqan rayonunun 006 nömrəli hərbi hissəsinə, bəli. 7 başladı xidmət eləməyə. Bəli. Nə qədər xidmətdən sonra bu xəbərlər gəldi, övladınız sizə dedi, yavər dedi ki? Bir ildən sonra. Bir ildən sonra? Bəli. Bir ildən sonra yavər sizlə əlaqə saxladı. Hə, tez-tez təmasda olurduq, tez-tez zəng edirdik. Dedi ki, qardaşlarım qoyma hərbisiyə, səbəb də onu göstərdi ki, yəni, burada oğlan uşaqlarını qadın kimi istifadə edirlər. Düz. O ağır bir söhbətdir. Düz. Mənim açığı isə onu necə oldu sizə dedi, necə... Bezmişdi də artıq, yəqin ki, mənə niyə desin ki, o qardaşlarımı mama bıraxma əskərliyə? Hə, bir-iki dəfə danışandan sonra dedim, niyə dedi, orada oğlanları qız kimi istifadə edirlər saat 10-dan sonra. Özdə o, elə bil, orada işləyən o mülklər yoxdur hərbilərində, bax, onların yeməyində qrajdanskıda xorək pişirirdi. Bax, onların elə bil, yeməyini pişirirdi. Dostlar, bu çox ciddi məsələdir. Bu material olduqca vacibdir. Bəndən İlham Aslanoğlu, mən salam verirəm və təşəkkür edirəm. İlham bəy bu materiallə bir də baxmağa təklif elədi neçə gündən qabaq ki, bu məsələyə mütləq qayıtmaq lazımdır. Azərbaycan ordusunda nələr baş verir. Dostlar, bugünkü soruda xahiş edirəm, sonra xam iştirak eləsin, bu rejimdən qisas alınmalıdır mı? Hə, yox. Hələlik 1700 adam iştirak edibdir, 93% hədir İlham Əliyev və İlham Paşayeva və İlham Əliyevin arvadı Mehriban.
diqqətdən qulağısın, baxın, görün sizinə gözləyir. Qullar intiqamı yaman olur. Unutmayın bunu. Gecəniz xeyrə qalsın. Allah mənə olun. Sabah saat 21:00-da qaldığımız yerdən davam edəcəyik.